Azərbaycan ikinci dəfə müstəqillik əldə edəndən sonra ölkədəki milli dirçəliş prosesi ərəfəsində Müsavatın Bərpa Mərkəzinin fəaliyyəti barədə Rauf Arifoğlu ilə həmsöhbət olduq. Müsavat Partiyasını yenidən dirçəltmə fikri 1989-cu ilin ortalarında meydana çıxdı. Bir neçə gənc olaraq biz müzakirə etdik. Hətta bu barədə mən bir filmdə çəkmişəm kollektivlə bərabər. Və bu müzakirələrin nəticəsində belə bir qərara gəlindi ki, partiyalaşma mərhələsinə başlayaq. Çünki o zaman Azərbaycan Xalq Cəbhəsində hərəkat modeli partiya yox idi. Və Azərbaycana dövlət qurmuş, bayraq yaratmış, müsavatı Azərbaycanda bərpa edir. Və bu ideyadan da çıxış elədik. Amma biz qərara gəldik ki, bu yeni müsavat olsun. Çünki müsavat partiyasının deməli, varisləri Türkiyədə Milli Mərkəz formatında fəaliyyət göstərirlər. Dərəsuzadəni görmüş və onunla silahdaşlıq etmiş şəxslər ona rəhbər edirlər həmin Milli Mərkəzə. Bizim də əlimiz çatmadı, amma xəbərimiz var idi bundan. O modeldən xəbərimiz var idi ki, Türkiyədə həm Azərbaycan Kültür Dərnəyi formatında, həm də eyni zamanda o dərnəyin nəzdində qeyri-rəsmi olaraq Azərbaycan Milli Mərkəzi adı ilə mühacir hökumət fəaliyyət göstərir. Qərar gəldik ki, onların okeyi olmadan, razılığı olmadan fəaliyyət göstərmək üçün onların adından deyil, bir yeni sözünü əlavə edərək, yəni yenidən müsavatı Azərbaycana gətirmə iddiasından çıxış edərək fəaliyyətə başlayıq. 5 nəfər idik və o 5 nəfər bu addımı başladı. İlk iclası 1989-cu ilin oktyabr ayında keçirdik. 1989-cu ilin oktyabr ayının 27-sində səhv etmirəmsə, Gəncədə bu elanı verdik. Bəxtiyar Tuncay, Əhməd Rıza, Əziz Qaraca, Mənsur Əlisoy, Niyazi İbrahimli. Səfəbi də mən təbii ki. Bu, deməli, partiyanın elan olunması haqqında çıxışı da mən etdim. O zaman 26 yaşım var idi, yəni 27 yaşım, yox, deməli, yox, 23 yaşım var idi, daha doğrusu, 23 yaşımdaydım. Və qazetin qurulması da mənə həvalə olurdu. Çünki ondan əvvəl Birlik adında bir dərgi çıxardırdım və böyük uğur qazanmışdı. Üstəlik də gizli imzam var idi, Şenol imzası ilə məqalələr yazırdım, qeyri-formal broşurlar buraxırdım və bu minlərlə, on minlərlə, tirajla mitinglərdə yayılırdı. Qazetin yayın orqanının ortaya gəlib səhnəyə çıxması ilə partiya tanındı. Azərbaycan Milli Demokrat Yeni Müsavat Partiyası adını qoyduq və fəaliyyət göstərdik gizli şəraitdə, gizli şəkildə. Həm partiya quruculuğu ilə rayonlarda məşğul idik, həm də sərhəd bölgələrinə gedərək əhalinin silahlanması və erməni deməli, işğalına qarşı müqamətin təşkil olunması prosesini başladıq. Çünki o vaxt demək, hökumət Azərbaycan hökuməti də ov silahlarına qədər hər kəsdən silahları yığmışdı. Tam silahsız qalmışdı sərhədlərdə əhalimiz. Biz ayrı-ayrı rayonlara gedərək, milis idarələrinə gedərək, rəislərlə söhbət edir, danışırdıq. Bəzi hallarda xoş və milli məsələləri qabartmaqla, bəzi hallarda kütləvi halda baskın edərək o silahları götürüb əhaliyə və bizim nəzarətimizdə olan Xalq Cəbhəsinin fəallarına və yeni müsavata, yenicə qoşulmuş insanlara paylayırdıq. Yəni, bizim partiya kimi fəaliyyətimiz həm də Azərbaycanda bir milli müqamət prosesinin və silahlı müqamət prosesinin ortaya çıxması ilə eyni ana təsadüf etdi. Ona görə də biz Gəncəyə köçdük və Gəncədə də bu müqamət hərəkatını çay kəndi ətrafında təşkil etmək məcburiyyətində qaldı. Müsavat partiyasını Gəncə şəhərində, Bakıda qurduq. Amma Gəncə şəhərində biz bunu elan etdik, mitingdə. Deməli, şəhərin mərkəzi meydanında böyük bir coşku ilə qarşılandı. Gəncəlilər, bilirsiniz ki, Cümhuriyyətin ilk paytaxtına ev sahibliyi həyata keçiriblər və Azərbaycan Cümhuriyyətinin qurulması, təşəkkür tapması o məkana, o şəhərə boşludur və bağlıdır. Tarix oraya bağlıdır və əslində Müsavat Partiyasının güclənməsi də Gəncədə fəaliyyət göstərən Türk Ədəmi Mərkəziyyət Partiyası ilə birləşmədən sonra oldu. Nəsib bəy
Yusuf Beyli'nin rehberliği etti ve milliyetçi dünya görüştü. Partiya ile milli demokrat, ümmetçi dünya görüştü. 11. ile yaranmış Musavvat'ın birliğinden milli demokratik bir teşkilat yaranmıştı. Biz onu milli demokratik adını koyarak ve karşısına da bir yeni Musavvat partiyası elave ederek onu yeniden Azerbaycan'a kaytarmak için Gence'den bu adımı attık. 2 illik gizli faaliyet dönemimiz oldu. 2 ilden biraz az. Artık ama 91. yılın sonlarında, 92'nin evvellerinde biz Azerbaycan'ın en büyük kuvvetleriyle danışıklar halinde idik. Bizle temasa çıkırdılar, biz temasa çıkırdık. Bu partiyanın adı öyle bir strateji seçimiydi ki, bilirsiniz ki partiyalaşma prosesi başlamıştı ve Musavvat adı vazgeçilmez idi. Çünkü hatta bizim bayrağımıza bile Musavvat bayrağı deyirdiler. Devletimizin 18-20. Yılda mövcud olmuş devletimize bile Musavvat hükümeti deyirdiler. Azerbaycan Halk Cumhuriyeti demekten daha çok Sovet terminolojisi ile güyağını gözden salmak için Musavvat hükümeti deyirdiler. Ve bu böyle bir demeli kara piyarı getmiş ama kara piyarı ile beraber hem de halk içerisinde popülerleşmiş bir ad, bir seçim tabii ki Azerbaycan'ın en nehenk gücü olan Azerbaycan Halk Cephesi'nin onun liderinde dikkatini cəlb edilmiştir. Musavvat Partiyası siyasi Türkçülüğü təşkilatlandırmış bir partiyadır ve onun devizi de bayrağımızda hepsi olan dəstildi. Türkleşmek, İslamlaşmak, muhasirleşmek. Yani bu bir siyasi Türkçülüğün sintezidir. Biz bunu getirdik Azerbaycan siyasetine. Milli demokratları, siyasi Türkçülüğü ama aynı zamanda Azerbaycan'ın bütün etnik kuvvetlerini ve ümmet hattıyla, İslam hattıyla dini demeli, İslam dinine bağlı bütün tabakaları ve muasirlik hattıyla ise yani muasir ceryanların da sintezi neticesinde hem dünyaya açılış ve dünyayla sinkronlaşmayı hem de aynı zamanda muasir dünya görüşlü, seküler dünya görüşlü insanlarımızın buraya celbini, bu partiyanın yani bu ideolojiyanın bizden evvelkiler bu cür uygun şekilde bütün tebebeleri içerisine alabilecek şekilde yaratmıştı ve biz bu hattına yola çıktık tabii ki. Müvaffak olduk. Niye? Deyim size. Azerbaycan Halk Cephesi'nin sədri Əbülfəz Elçi Bey ile ben danışıklar yapardım 91. yılın dekabr ayında. Bəyim mənə çok yaxşı münasibəti var idi, mənim de ona çok deməli, yaxşı münasibətim var idi. Mən ondan xahiş etdim ki, bu partiyanın başına keçdim. Mənimle beraber bu danışıklar aparan Profesör Nəsib Nəsibli idi. Biz 91. yılın iyun ayında Nəsib Nəsibli'ni bu partiyanın, bu profesörü ve Musavvat tarixinin yazarını partiyanın icraya komitesinin rehberi getirmiştik, yeni Musavvatı. Bizim təklifimiz Əbülfəz Bey'den o idi ki, ve Nəsib Bey'le benim beraber misyonum ondan ibaret idi ki, Elçi Bey Türkiye'deki Milli Mərkəzlə danışsın, çünkü ona çok yüksek münasibet var idi Əbülfəz Elçi Bey'e. Ve o mərkəzin xeyir duası ile Əhməd Qaracağı, Cəmil Ünal, Məhməd Kəngərli əsasən də Məhməd Bey idi Milli Mərkəzin rəhbəri. Elçi Bey, deməli, Məhməd Əmir Rəsulzadəni görmüş, ondan estafeti dövr almış. İnsanlar da bunlar. Məhməd Kəngərli, Allah rəhmət eləsin. Əhməd Qaraca, Allah rəhmət eləsin. Və Cəmil Ünal indi sağdı, 90'lı yaşlarındadır. Allah ona da can sağlığı versin. Biz Elçi Bey'le bu danışıqları aparmaqla beraber hem de istəyirdik, o da partiyaya gelsin. Çünkü en uygun lider biz onu görürdük təşkilatımız için. O ise dedi ki, ben Azerbaycan Halk Cephesini imkanında bırakmak bilmərəm. Bu onun bölünmesine sebep olabilir. Mən təklif edirəm ki, siz İsa Qəmbərlə danışıqlar aparın ve biz de Əbülfəz Elçi Bey'in vasitəçiliğiyle ve onun tövsiyesiyle İsa Bey'lə danışıqlar apardık. Nəticədə 5 nəfər Azerbaycan Halk Cephesinden onun içerisinde faaliyet gösteren Şimali Azerbaycan Partiyası, ŞADEP, Şimali Azerbaycan
Demokrat Partiyası. 5 nəfər ondan, 5 nəfər də Yeni Musavatdan heyət ayrıldı, birləşdik və dediyimiz sxem üzrə Əlfəz Elçi bəyin vasitəçiliyi ilə demək Ankara'daki Milli Mərkəzin Azərbaycan Kültür Dərnəyinin də qatqısı ilə iştirakı ilə bir danışıqlar prosesi başladı. Bərfa mərkəzi quruldu. Azərbaycanın ən gözəl, ən parlaq ziyalılar oraya cəlb olundu. Bir neçə etapdan keçdi siyahı və nəticədə biz Milli Demokrat və Müsavat Partiyasının ideologiyasına dayanan gerçəkdən də bir təşkilatı yaratdıq. 2 iyul 1992-ci ildə təşkilat elan olunanda artıq biz iqtidardaydıq. 6 ay ərzində proses başladı. Bərpa prosesi Yeni Musavatdan Musavata keçib 6 ayın içərisində Azərbaycanda elə bir dəyişikliklər oldu ki, biz artıq iclaslarımız Azərbaycan Xalq Cəbhəsinin qərargahında yox, artıq parlamentdə keçici prezident İsa Qəmbərin otağında həyata keçirildi may ayından sonra. Qısa bir müddətdə iqtidar olduq və çox təntənəli, təmtəraqlı da bir qurultayımız oldu. Ondan sonra partiya böyüdü, nəhəng bir güc oldu və burada başladı artıq ideoloji ayrımlar. Biz Nəsib Nəsiblinin rəhbərliyi etdiyi milli demokratik və klassik müsavatçılar, bir də yerdə qalan İsa Qəmbər qarışmırdı bunlara. Hikmət Hacızadənin, Allah rəhmət eləsin, rəhbərliyi etdiyi deməli liberal qanat. Amma zamana böləndə uzun müddət ərzində, 23 il ərzində heç bir siyasi nəticə olmadığı üçün, qələbə olmadığı üçün partiyada tədricən yıprandı, seçkilərdən hər dəfə ya zoraki, yaxud da normal məğlubiyyətlər alaraq nəticə əldə etməməsi səbəbindən bölündü, parçalandı, kiçildi və 23 ilini həsr etmiş, indi mən Yeni Musavat qəzetinə indi də rəhbərlik edirəm. Toplamda götürəndə 32 ilimi o ada görmüşəm mən. Amma biz o partiya deməli, formatından çıxıb getməyə məcburiyyətində qaldıq. Və hesab edirəm ki, bugün Musavat Partiyası o klassik ideologiyası əsasında fəaliyyət göstərmir və milli demokratik yönümlü deyil. Biz Musavat Partiyasını bərpa edəndə və onu qanunu qanunlar şəkildə qeydiyyatdan keçəndə özümüz iqtidar edir. Yap müxalifəti idi. O baxımdan ilkin prosesdə heç bir qısqançlıqdan söhbət getmirdi. Tam əksinə biz onları sıxışdırırdıq. Mən də partiyanın bir ideoloqlarından və hakimiyyətin ideoloqlarından biri kimi çalışırdım ki, onların, onun, AMİP'in imkanları məhdud olsun. Yəni bu açıq şey, bu açıq bir rəqabət idi. Yazılarımda da var, keçdiyimiz yolda da var. Amma ondan sonra təbii ki, yap hakimiyyətə gəldi. Heydər Əliyev hakimiyyətin ilk illərində çox yüksək ehtiram göstərdi. Həm milli mərkəzə onları çağırtdırdı, gətirdi və eyni zamanda da Rəsulzadənin adına çıxışlar var, bunlar faktlar var. Amma sonraki dönəmlərdə Müsavat adına olan partiya o hakimiyyətin əsas rəqibi olduğu üçün bu texnoloji proses dəyişdi. Çünki o dövrə ehtiram və Məmməd Əminə, Cümhuriyyət qurucularına ehtiram avtomatik bizə ehtiram və bizi gücləndirmək deməkdir. Görünür, iqtidar texnologları o vaxt üçün bunu hesabladılar və başladılar əks proses aparmağa. Qısqançlıq da var idi, görməzdən gəlmə də var idi. O oluşumun, yəni əski Cümhuriyyəti yaradanların içərisindən bəzilərini seçib Məmməd Əminə qarşı qoyma təşəbbüsləri də var idi, çünki biz özümüz Məmməd Əmini mənimsəmişdik bir partiya olaraq, bizimdi deyə onu elə qucaqlamışdıq. Və bu da təbii ki, gətirdi ideoloji və siyasi davalara, o adı biz davaların mərkəzinə gətirmək prosesini həyata keçirdik. Bunun da nəticələri oldu ki, uzun zaman Məmməd Əmin Əhsusadə iqtidar tərəfindən bizlə bərabər assosiasiya olundu, sanki müxalifət olmuş kimi. Mənimsəmək deyəndə biz oğurlamadıq abi, proses apardıq. Tutmaya da bilərdi, olmaya da bilərdi. Məsələn, Yeni Musavat qazeti var, 32 ildir davam edir. Bunu artıq daha mənimsəmək
demək olmaz. Amma müsavatın adı ilə o qədər qeydirmə şeylər qoydular, qazetlər buraxdılar, təşkilat heç yoxdur, heç bilinmir, haradadır, çıxırma, çıxmama. Yəni biz bu təşəbbüs göstərdik, böyük cəsarət idi. Tarix qarşısında da böyük risk idi. Amma onu siyasətin mərkəzinə kəmi gətirdik. Düzdür, Azərbaycan Xalq Cəbhəsinin rəhbərliyi belə diqqətini cəlb etdi, bizimlə danışıqlar apardıq, bərabər səviyyədə 5-5-ə nisbətin. Bərabər səviyyədə heyət ayrıqda siyasətin mərkəzinə gətirəndən sonra biz onu iqtidara daşıdıq gəlir. O qədər uğurlu bir proses gəldi ki, 6 ayın içərisində biz onu danışıqlar nəticəsində qurduq və iqtidara daşıdıq. İndi niyə deyirlər AXC müsavat iqtidarı? O ikinci hissənin bir 60% payı mənim üzərimdir. Yəni o adı uğurlu şəkildə cəsarətlə biz daşıdıq iqtidara. Hə, sonra iqtidardan getməyimiz faciə idi. Müsavat üçün də, biz nəsil üçün də, Azərbaycan üçün də nə qədər rayonlarımız işğal olundu, fəlakətdə düçar olduq. Yəni layihəmiz, təşəbbüsümüz özünü doğrultdu, amma iqtidardan düşmə səbəbindən biz müsavat partiyasını Azərbaycanın brendi olaraq hökumətdə yox, rəhbərlikdə yox, bir müxalif düşərgədə saxlaya bildik. Bu da hələ də davam edir. Bu böyük bir şərəf. Mən məsələn oxuya bilərəm burada adları, icazə verirsiniz. Ən çox siyahı da bu, deməli 9 il tarixli Yeni Müsavat qəzetinin nömrəsidir. Biraz da yıpranıb, təəssüf ki, mən burada Bərpa Mərkəzinin son variantını oxuyuram. Son variantını. Və siz görəcəksiniz ki, bu necə böyük bir tarixdir və necə böyük bir şərəfdir. Çox qısa zamanımız alacaq. Abbas Abdullah, mərhum şair. Ağamalı Salih, Allah rəhmət eləsin, mərhum şair. Aydın Balayev, Azərbaycanın görkəmli tarixçisi. Arif Hacıyev, Müsavat Partiyasının indiki başqanı. Vurğun Əyyub, Allah rəhmət eləsin. Baş katibimiz olub bizim bir müddət. İbrahim İbrahimov, bildiyimiz İbrahim İbrahimli. İsa Qəmbərov, o vaxtı soyadlar belə gedirdi, Müsavat Partiyasının başqanı. İsmail Şıxlı, görün, bu çox adama bu bəlli deyil, bu faktlar ki, belə görkəmli ziyalılarla biz Müsavat Partiyasını bərpa etmişik. Məryəm Həsənov, deputatımız idi bizim, Allah rəhmət eləsin. Mirbaba Babayev, indi yaşayır. Mürşüd Məmmədov, Allah rəhmət eləsin, Gəncənin icra başçısı, millət vəkili idi. Nəsib, Nəsibzadə, indi nəsibli gedir, dediyimiz professor. Və bu prosesi mənlə bərabər apara, biz üç nəfər aparmışıq buna əslində, mərkəzdə biz olmuşuq. Birinci sıraya Nəsib bəy qoyuram, ikinci sırada Niyazi İbrahimov, indi mühacir, Almanyada var hamısını işidəcəklər, sözləri var, təksib eləsinlər. Üçüncü sıraya da özümü qoyuram. Yəni bu üçlük o təşkilatı Qaragürhun Yeni Müsavat əlindən aldı və Müsavat Partiyasına və bu möhtəşəm siyahının ortaya çıxmasına səbəb oldu. Niyazi İbrahimli dediyim kimi, Elmi Akademiyasının əməkdaşı idi. Niyazi Mehdi professor, Rafiq İsmailov, Allah rəhmət eləsin, Rafiq müəllim professor, Rauf Şenol, o mən idim, Rizvan Hüseynov bizim Yeni Müsavat partiyasından idi, bizlə bərabər başlamışdı 89-da. Sabit Bağlov, sonra da Neft Şirkətinin prezidenti oldu, bizim partiyanın katibi oldu. Sədrəddin İsmailov, bizim Yeni Müsavat dövründən gəlmiş o 5 nəfərdən biriydi. Tofiq Qasımov, Xarici İşlər Nazirimiz oldu sonradan. Yusif Səmədoğlu, bilirsiniz Səməd Furğun oğlu görkəmli yazıçımız, Allah rəhmət eləsin. Profesör Şövkət Tağıyevə, Allah rəhmət eləsin, Elmi Akademiyasının akademiki professorumuz və ixtiyar Şövkət. Sonra da Azərbaycan Başprokuroru. Bax, bu siyahı son siyahı oldu. Bunun əvvəlində təbii ki, Bəxtiyar Vahabzadənin adı var idi, bunu vermişdilər bir de Milli Mərkəzdən, Ankara'da. Sabir Rüstəmxanlının adı var idi, Milli Mərkəzdən vermişdilər. Sonra bir neçə başqa ziyalılarımızın adı, mən, orijinal məndədir. Mən çox təəssüf edirəm, onu mən bağda, arxivimdə saxlayıram və o tarix üzərində, kitab üzərində işlədiyim üçün onu getirmək fürsətim olmadı. Orijinal məndədi, biz sonra öz aralarımızdan müzakirə etdiyi 10 nəfər qərar verdi ki, bəzilərini çıxartdıq, bəzilərini heç söyləmədik də.
Elə isimler var ki, onlar hələ də bilmir ki, onlar Azərbaycan Milli Mərkəzi tərəfindən Müsavat Partiyasının bərpası üçün təklif olunublar. Sadəcə biz onlara imkan verməmişik, belə deyək ki, əlimizdə olan deməli, üstün imkanlardan istifadə edilmiş mərkəzdən danışıqlar aparmışıq ki, buna ehtiyac yox. Mənim İsa bəyə iki fragmentdə yüksək qəzəlim var. Birincini, indi bu da deyil. İkinci, onun Müsavat Partiyasının başqanlarından geçməsi. Demokratiya adıydı. Bir dən sonra 14-cü ilə çıxdı getdi. Və biz də bütün 20 ilimizdən çox ona onun yolunda yürüyən adamları da qoydu bizdən kiçik adamların öhdəsi. Yəni, mən İsa bəydən sonra rəhbərlikdə gələcək şəxslərin siyasi rəhbərliyini qəbul edə bilməzdim. Mənim belə deyək, mənimlə bərabər bu qəzetdə işləyənlərin bir çoxunun siyasi səviyyəsi, qabiliyyəti onların top yekunundan daha yüksəkdir. Bu da təcrübə, tarix subut elədi. Partiyanı nə günə qoydular? Və onu bir təşkilatı bir belə deyək, deyək o, iş yerinə bir mandat sexinə çevirdilər və bu skandal Almaniyaya qədər sıçradı getdi. Və bu, mən demişəm həmişə ki, bunu dəfələrlə yazmışam ki, Arif Hacılının Sol Partiyasına bəlkə də istəmədən vurduğu zərbə ancaq müqayisə oluna bilər Sovet hakimiyyətinin vurduğu zərbə. Bax, müqayisə bu dərəcədə. Təbii ki, bunun da günahkarı günahkarlarından biri İsa bəy. Həm buraxıb getməsi ilə, həm də bilə-bilə tanıya-tanıya Arif kimi bir çılğına stavka eləməsi ilə. Və o da nəticə etibarilə yəni müsavatın rəhbəri hamının qucaqlamalıdır, hamıya şillə vurmalıdır ki, hamı təqqir etməlidir ki, hamının dalınca danışmalıdır ki, ya qohum əqrabasını kimisə üstünə salmalıdır ki, yəni müsavat başqanı Məhməd Əmin kimi olar ya da İsa Qəmbər kimi olar. Daha belə yox. Yəni cığal uşaq kimi yox. Böyük ürək olmaq, balaca bir ürəklə müsavat başqanı olmaq mümkün deyil. Bu mənim fikirlərimdir. İndi yəqin ki, başqaları bu cür düşünməyə bilər və mən də bu həyatımda iki layihəm olur. Möhtəşəm layihəm. Biri Yeni Müsavat qazetidir, biri Müsavat partiyasıdır. Arif Hacılıqdan da, İsa bəylərin də başqalarından da bir neçə il əvvəl mən başlamışam. Və mənim başladım bu qədər. Gün bu partiya şəkilində onların rəhbərliyi altında davam edir. Ürəyim ağır. Yaxşı şeylər olanda sevinirəm, yazıram. Baxmayaraq ki, küskünəm, yenə də qeyd edirəm. Baxmayaraq ki, bu partiyanın rəhbərliyində olan bir neçəsi dünyasını dəyişdi, bir neçəsi hələ də qalır, bir neçəsi çıxdı getdi. Şəxslər sanaq dövründə, 2003-cü ildə istintaqdan qorxaraq mənim əleyhinə saxta ifadələr verirlər. Mənim elə Arifin özündə obyektiv bir namirə demək lazımdır. O da içəridə idi. Və eyni zamanda da gizli şəkildə istintaqdan əməkdaşlıq edirlər. Bu da yaraşmaz bir şey. Qovma, başa düşürəm, amma əbsalı həbsə düşəcəklər. Burada nə var ki? Mən iki dənə bir həbs yapmışım. Və heç kim deyə bilməz ki, mən çox pis həbs yapmışım. Mən idealdan da hətta o uğru dünyasında idealistlər var. Onlardan da təmiz və güclü hər kəsə nümunə ola biləcək, hər kəsi də himayə edəcək bir şəkildə həbsxanada davranmış təbii. Bunlar çöldə belə qoyur. Eləsini tanıyıram ki, pul verir. Rüşvət verir. Eləsini tanıyıram. Və onlar divan üzvləridir, onlar partiya rəhbərləridir. Buna baxmayaraq yenə də Müsavat Partiyasının adına bir pozitiv şey olanda fərəhlənirəm, yayıram. Bu vətən müharibəsi dövründə küsülü olduğum Arif Hazırlı ilə belə telegram vasitəsilə yazışdım. Ondan da bəyanat aldım ki, Müsavat Partiyası geri qalmasın ordumuza, dövlətə və bu xəttə dəstək versin. O da həmin fraqment üçün sağ olsun. Amma yerdə qalan fraqmentlər üçün heç sağ olmasın. O fraqment üçün onu elədi, layiqincə bir bəyanat verdi və mənim də qürur duydum. Bax, mənim partiyam da demək, boşuna deyilmiş həyatımı sərf etdiyim partiyada. Yəni, mən əlimi onlardan çəkdim, gəldim, o vəziyyətdə düşdülər də.
Ve bunun da sebebi dediğim kimi hürmetli başkanımızdı. O gitti. Orada kalmağın ne mənası var? Sonra istedi hiç olmasa İsa Bey bizi başka təşkilat adıyla bir yere toparlasın. O da 1, 2, 3 gördüm ki tamamıyla Arif Hacılı layihəsinin təsiri altındadır və onun təsirini vermək istəmir. Bizim küçümsü tamamıyla ayrıldı. Və qərara gəldim ki, bu söhbət 14-15-ci illərdən gedir. O vaxta kimi bərabərdir. Qərara gəldim ki, regionun, bölgənin ən böyük aktoru olan gələcək siyasətdə də uzun müddəti mənim hesablamalarıma görə birinci skripka olacaq şəxslə yaxınlaşıb. Və eyni zamanda da qazetimi müharib düşərgənin çöküşündən, olası çöküşündən, 13-cü ildən sonra gözlənilirdi bu, çöküşündən xilas edeyim, çünki düşərgəyə çox bağlıydı. Eyni işini eləyik. Bunu da etdim, birileri hain dedi, birileri satqın dedi, birileri dedi, dahiyana manevr etdi, birileri dedi, tarix kitablarına düşəcək bu hərəkətlər və s. Mən özüm ən yaxşı bu prosesə ən yaxşı tərif verənlərdən də daha yaxşı fikirdəyəm özüm haqqında və ən pis söhüş söhənlərə isə şey demirəm, çünki Həsən Bəy Zərdabını da söhüblər vaxtıda, Rəsul Zadəni də tərəfdaşlar, Şəfi Bəy Üstən Bəy başda olmaqla söhüblər, ağır ittihamlar, satqın deyiblər, İlçi Bəy də söhüblər, İndi Səqəmbəri də söhüblər, mən də daxil olmaqla Arifi də söhürüm, yəni söhə söhüdü. Bu siyasətin atributlarından biridir. Yəni, rəqib gördüyün şəxsin bu dərəcədə vurulması və yaxud da dost olduğun şəxs, türmə yatdığın şəxs siyasət də günün birində sənlə düşmən olacaq. Yaxud düşmənlərlə sən əqd imzalayıb iqtidar gələ ola bilərsən, hakimiyyəti bölə bilərsən, müttəfiq ola bilərsən. Bunlar hamısı siyasətdə normal şeydir və mən buna görə də kin saxlamıram. Onlara da tövsiyəm odur ki, mənim çəkim 92 kilo, mən çox da başlarımda daşımasın.